Şəki şəhər rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyası və satışı ilə məşğul olan Cəfər Xəlilzadə və qohumu Sənan Hacıyev saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, onların rayonun Daşüz kəndindəki meşəli ərazidə narkotik tərkibli bitkilərin əkib becərdikləri müəyyən edilib. Həmin yerə baxış keçirilərkən çəkisi 126 kg olan 397 ədəd çətənə kolu və satış məqsədi ilə saxladıqları 2 kg marixuana aşkar olunub. Xəlilzadə və qohumu Hacıyev narkotik tərkibli bitkiləri qazanc əldə etmək məqsədi ilə əkdiklərini və aqrotexniki qaydada qulluq göstərdiklərini bildiriblər. Faktla bağlı cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə Xəlilzadə və Hacıyev barəsində həbs qəti imkan tədbiri seçilib. Dəstənin digər üzvlərinin müəyyən edilərək saxlanılmaları istiqamətində zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Meşə ərazisində çəmənə kolları əmişdik, istanamdan birlikdə və növbəli şəkildə gedib kübrəsin suyunu verirdik. Məqsədimiz də o idi ki, qazanc əldə edirik. Dün Moğul Cövhərlə, meşədəki çətənə kollarla qulluq eləmişik, su vermişik, kübrə vermişik. Məqsədimiz bu olub ki, qulluq edəndən sonra qazanc əldə, pul qazanmaq üçün qulluq etmişik.